Bugün peşə liseylərində müasir tələblərə uyğun ixtisaslar açılır. Yeni ixtisaslar əsasən turizm sektorunu əhatə edir. Bununla yanaşı kənd təsərrüfatı təmayüllü peşə liseylərində avadanlıqların yenilənməsi istiqamətində bəzi addımlar atılıb. Lakin çatışmazlıqlar hələ də qalmaqdadır. Bugün peşə məktəblərinin əksəriyyətində texnikalar və digər avadanlıqlar köhnədir. Burada təhsil alan şagirdlər köhnə avadanlıqlarla təcrübə keçir. Bəzi müəssisələrdə yəni müasir aparatlar olduğuna, yəni bizdə köhnə aparatlardır. Yəni gələcəyinə gedib müasir aparatlardır. Yəni orada tezdən yenidən öyrənmiş kimi olur. Yəni bizə çətinlik olur. Burada müasir aparatların olması olsaydı biz üçün daha yaxşı olardı. Daha doğrusu bizdə latın əlifbəsi olsa daha yaxşı olar. Kirli əlifbəsində belə çətinlik çəkirik. O üçün latın əlifbəsində oxusaydı daha yaxşı olardı. Liseylərin əksəriyyətində istifadə olunan ədəbiyyatlar 20 il öncə çap edilib. Bugün müasir texnikanın inkişafını nəzərə alsaq, peşə təhsil sistemindəki avadanlıqların geridə qaldığını görmək olar. Gördüyünüz bu cihaz rabitə sahəsində istifadə olunan avadanlıqlardan biridir. O artıq 40 ildən çoxdur ki, istifadə olunur. Liseyin şagirdləri bildirir ki, tələb olunan ədəbiyyat kiril qrafikalı əlifba ilə nəşr olunduğu üçün oxumaqda da əziyyət çəkirlər. Həmçinin yeni ədəbiyyat tapmaq da çətindir. Bazamız var. Yəni bazamız köhnə Sovet dövründən qalan bazamızdır. Ancaq avadanlıqların deyəmədə inkişafı, təzə avadanlıqların çıxması, təzə texnologiyaların inkişafı müasir dövrə cavab vermir. Ona görə ki, uşaqlara həmən seçən köhnə Sovet avadanlıqlarından nəyisə öyrədəndə, onlar istehsalata gedəndə təzədən başqa şeylər öyrənməli olur. Latın qrafikasına çap olunmuş bəzi ədəbiyyatlar var, ancaq ümumi götürəndə demək olar ki, Sovet dövründən qalan ədəbiyyatdır. Uşaqlar da onları oxuya bilmir, çətinlik çəkir. Bu sahədə tədris aparan pedaqoqların sözlərinə görə, müasir tələblərə cavab verən dərsliklər çox azdır. Yeni nəşrlərin olması artıq zamanın tələbidir. Bugün onlar bəzi məlumatları internet resurslarından istifadə etməklə əldə edirlər. Yeni mühərriklər gələcəkdə daha çox istifadə olunan maşınlarda olacaq. Buna görə də bizim üçün yeni mühərrikləri öyrənmək daha sərfəli olar. Burada biz köhnə maşınların motorlarını işləyirik, amma biz gələcəkdə bizim yanımıza yeni texnikalar gətirdikdə biz onlarla işləyə bilməyəcəyik. Bu gördüyümüz kimi Zil 130-un motorudur. Mən onu istəyirdim ki, yəni müasir maşınların mühərriki olsun. Dərs prosesində 30 il bundan öncə istehsal olmuş mühərrik nümunələri istifadə edilir. Liseyin texnikalarının bəziləri işlək vəziyyətdə deyil. Yenilənməyən texnikalar üzərində dərs nəzəri və ya bölgədə fəaliyyət göstərən müəssisələrdə keçilir. Tədricən bunlarda da yeniliklər həyata keçilir, amma təəssüf ki, sizin gördüyünüz kimi də hələ 30 il, 40 il bundan qabaq köhnə Sovet texnologiyası ilə hazırlanmış avadanlıqlar, qurğular, cihazlar da var. Bunların yenilənməsi işimizə daha müsbət təsir göstərir. İşimizi daha da yüksək səviyyədə qurmaq üçün bax bu yeni cihazların, yeni avadanlıqların Təhsil Nazirliyi əlaqədar təşkilatlar tərəfindən bizə göndərilməsi təmin olunsa müsbət nəticə verər. Peşə liseylərində maddi-texniki baza zəif olsa da, təhsil həvəslə yanaşan gənclərin sayı kifayət qədərdir. Mövcud çatışmazlıqlar aradan qaldırılmalıdır ki, tələbələr sonrakı fəaliyyətlərində çətinliklərlə qarşılaşmasın.